Bizə səs atan uşaq ki, təhlükədəyəm, Mahir və Aslan. Narınç xanım onlarla bir psixoloji söhbət apardı və artıq studiyaya gəlməyə hazırdılar. Mən onları studiyaya dəvət edirəm. Narınç xanım özü nə danışdı, onu da deyər. Gəlin, bala, gəlin. Kreslo oturursa, yaxşı. Orada oturun. Mikrofonu götürsün Mahir. Mahir, salam. Necəsən, Mahir? Yaxşısan. Mahir, gəl bu mikrofonu götür, zəhmət olmasa. Elə gəlmirsən, yanımda da dur. Necəsən? Gəl görüm, gəl. Yaxşı. Necəsən, yaxşısan mı? Bizə mesaj atan sən idin. Mesajda yazdıqların doğrudur mu? Tut belə mikrofonu. Yarısını atam dedi at mənə. Yarısını atam dedi at mənə. Niyə dedi atan at sənə? Dedi oradan çıx qaç. Çıx qaç, hara qaç? Dedi yanıma gəl. Yanıma gəl. Bəs atan dedi, anladım. Amma sən bizə həyəcanlı bir səslə səni evdə döyürmə. Onunla danışa-danışa attım mən sizə səslərim. Kimlə danışa-danışa? Atamla. Atam başqa telefondaydı mı? Yox, atamla danışardım telefonda, həm də sizə səs atırdım. O deyirdi, sən bizə mi atırdın? Hə, o deyirdi ki, şey dinən ki, atam narahatdır. Atam narahatdır. Bax, sənin dediklərindən səni blokda saxladılar, sənin gözünlə gördüklərin, ananla bağlı, nənənlə bağlı, bütün bunlar içində heç mi doğru olanı yoxdur? Bəziləri var. Bəziləri var. Hansılardır? Səs atanda hard blokdan atırdınız o səsi? Yox, evdə idim. Evdə idin? Xalasının telefonundan atdım. Xalasını. Xalasını yəni. Hansılar doğrudur, Mahir? Belə şey, anam içki içməkdir. Dedim, getmişik bir dəfə xalam şeycilə, anam padurqası bilə orada içki içdi. Anam içki içmək. Hə, atamadım, zarfası padurqası dedi, gəlir. Atam dedi, onu dedim. Padurqası gil gəlir tez-tez. Hə, gəlir. Belə deyək də, kef məclisi yeyirlər, içirlər və sən də ondan narahat olursan. Bəli. Olmaz. Mama sizi döyür mü Mahir? Sonra nələr doğurdu Mahir? Mama sizi döyür. Hirslənəndə döyür. Döyür, hə? Başqa insanların yanında da döyür. Dediyin rəfiqələrin və yaxud qonaqların yanında da vururdunuz siz? Onların yanında vurmurdum. Bəs qonaqlar gəlində sizi mama hara çıxardırdı? Harada qalırdınız? Otaqda oturub oyun oynurduq, iqra. Oyun oynurmuşlar. Mahir, sonra nələr doğurdu balam? Nələr səni incidir? Nələrin düzəlməsini istəyirsən? Amma Mahir açıq sözlü baladır. Görürsünüz mü? Hər şey olduğu kimi deyil. Siz ümumiyyətcə atanızı istəyirsiniz atan yanda qalmağı? Mən görmək istəyirəm atamı. Yəni atan yanda qalmaq istəyirəm, mamanın, nənənin? Bax, sənə bir seçim verilsə, ata buradadır, ana ilə nənə buradadır, ata da buradadır, sanki gəlib. Mən çünki onu gətizdirəcəm bura. Təsəvvür elə ikisini də gətizdirmişik, buradadır. Kimlə qalmaq istəyərsən? Heç nədən çəkinməyin, siz artıq buradasınızsa narahat olmayın. Çünki qanunda deyil, Ailə Məcəlləsinin 52-ci maddəsində ki, uşaq seçir onu. Uşağın fikrini hörmətlə yanaşırmaq. Əlbəttə, təbii ki. Sən atanı istəyərsən, atan yanda qalacaq. Bax, ana da burada olsa, ata da kimlə yaşamaq istəyərsən, Mahir? Atamla. Atamla. Bloka kim qoyub səni, bloka? Bir dəfə məktəbə getmədim, nənəm attı. Nənən atı? Nənə. Bəs indi məktəbə gedirsiniz, sal hazırdır. Şey, bir dəfə evdən qaçdım, atam dedi, qaç evdən. Dayısı qilə qədəndə dedim ki, məktəbdən qalım, atam dedi, bekara şeydir məktəb. Bekara deyil məktəb. Bax, bunu mən sənə deyim, məktəb bekara deyil. Özünə dedim, dedim, qal, yenə şey. Neçə müddətdir getmirsiniz? Bir ildir getmirsiniz. Aslan gedir. O, qardaşım gedir, mən getmirsiniz. Siz niyə getmirsiniz? Mama gil qoymur, nənə mama qoymur siz? Atam qoymur, deyir, getmə. Orada deyir, şey mi, məktəbdə də deyir, utanacaqsan bir gün. Ata necə qoymur? Siz Bakıdəsiniz, ata sənə deyir, getmə, sənə deyir, sən getmirəm məktəbə? O, özüm gedirəm, arada şey. Oğlum, Mahir, sən bilirsən də, yəqin bu barədə xəbərim var ki, sənin atan evlənib başqası ilə, ailə həyatı qurur. Bilirəm. Ondan da bir oğlu da var. Görmüşəm. Səncə
orada kalmak yaxşı olar, yoxsa öz ananın yanında, doğma ananın yanında? Hə? Doğma ananın yanında kalmak yaxşı olur, atamı da görmek istedim. Atasını da istedim. Niye mən dedim seçim etsən, atıya gedersen? Niye? Bax, atıya çeken səni nədir? Sevgidir mi? Onların səni incitməyidir mi? Nədir sən atıya təşkil edilən sərbəstliydi, məktəbə istəmişsən? Yox, məncə verilən vədlərdir, vədlər.